Değerli vətənlər, hörmətli Diktator TV izləyicilər, əziz xalqım, mənim mərd, cəsarətli xalqım, axırı ki biz istəyimizə nail olduq. Milyonlar hal-hazırda bütün Bakını əl alıbdır. Biz axırı ki istədiyimizə nail olduq. Bütün Bakı bu dəqiqə ayağımızın altındadır. İndi mən buradan səslənəm. İlham Əliyev, çıx bu xalqa cavab ver. 27 ildir bu zülüm verdiyim bu xalqa cavab ver. Yoxsa sənin üçün pis olacaq. İlham Əliyev, hardasan? Harda qaçıb gizləmsən? Çıx dərhal xalqa cavab ver. Yoxsa səni pis günə qoyacaq İlham Əliyev. Dərhal xalqa cavab ver. Xalqa elədiyin bu zülümlərə cavab ver. Çıx ortaya. Gəl meydana İlham Əliyev. Ay şərəfsiz. Dəyərli xalqım, sizlərə səslənim. Meydanı tək qoymayın. Meydanı nə badə bıraxasız. Səhərə qədər də olsa qalın meydanda. Meydanı tək eləməyin. Meydanı bırakmayın millet, bu hayatımızda belki de sonuncu şansdır bizim elimize düşüb. Bu şansı gəlin qaçırmayalım. 28 illik bu zülümdən, 27 illik bu zülümdən xilas olmaq bu gündür. Bugün, bu gecə biz xilas olacaq bu şərəfsiz rejimdən.